Salam uşaqlar, Kimya dim kitabçası, 2-ci bölmə, fiziki və kimyavi xassələr, kimyavi tənliklər bölməsinin tapşırıqlarına baxaq. Fəaliyyətə baxırıq, şəkillərə uyğun olaraq boşluqlara hadisələrin növünü, fiziki və kimyavi hadisə yazın. Baxaq, paslanma. Paslanma kimyavi hadisədir, yəni geri dönə bilməyən prosesdir. Fikir versəsəz, hadisə zamanı kimyavi proses baş verir. 2-ci Qaynama prosesi əvvəlcə biz fiziki hadisələrdə də qeyd etmişdik ki, suyun təvrilməsi prosesləri fiziki hadisəyə aiddir, yəni fiziki. Burada da suyun təvrilməsi baş verib, yəni buz əriyərək suya çevrilib. Onda ərimə prosesi fiziki hadisə olacaq. Burada isə yanma prosesi baş verib, reaksiya prosesi baş verir, kimyəvi hadisə olacaq. Keçdik A variantına. 1-ci sual Bu xəttin üzərinə hadisənin növünü yazın. Paslanma, yanma və çürümə. Hər üçü kimyavi prosesdir. Yəni kimyavi hadisə olacaq. Hər üç hadisə kimyavi proses nəticəsində baş verir. Ona görə bu hadisələrin üçü də kimyavi hadisə adlanır. İkinci suala baxaq. Cədvəli tamamlayın. A, B və C-ni müqayisə edin. Reaksiya daxil olan maddələr. Əgər reaksiya məhsulu litium 2O-dusa onda Lityum oksigendən reaksiyə girir, alüminium kükürdən reaksiyə girir. Alüminium S, alüminium 3 valentli, kükürd isə 2 valentli olacaq. Ona görə olacaq Al2S3. Və burada reaksiyaları yazıb əmsallaşdıracağıq. Dəmir üstünə xlor 2 gəlirik ki, dəmir xlor 3 alınsın. Və keçək reaksiyaları yazıb əmsallaşdırmaya. 1-ci reaksiya baxaq. Lityum üstə gəl O2 alınır litium 2O. Niyə litium 2O? Çünki litium 1 valentli, oksigen 2 valentli olduğuna görə oksigenin x-i litiyuma gəlir, litiumun 1-i isə oksigena gəlib yazılmışdır. Əmsallaşdıraq 2 bura atırıq, çünki oksigen düzəlməlidir, oksigen 2 olsun. Oksigen burada da 2-dir. Litiyuma baxaq, litium 2 * 2 = 4, ona görə litiumun əmsalına 4 atırıq. Onda bizim əmsallaşdırmamız belə olacaq. İndi bizə nə soruşur? Reaksiya tənliyində bütün əmsalların cəmi a bərabərdir 4 + 1, yəni oksigenin əmsalı + litium 2O-nun əmsalı 2. 5, 5-in üstünə 2 gələndə 7. İkinci reaksiya baxaq. Alüminium + S alınır alüminium 2S3. Əmsallaşdıraq. Alüminiyuma 2, kükürdə 3 atırıq. Onda b bərabərdir 2 + 3 + 1. Bir alminium kes üçün əmsalıdır. Cavab 6. 3-cü reaksiya baxaq. Dəmir + xlor 2. Dəmir xlor ilə həmişə 3 valentli olur. Dəmir 3, xlor 1 valentlidir. Dəmirin 3-ü gəlir xlora. Onda əmsallaşdıraq, 2 atırıq bura, xlor 6. Onda 3 ataq bura, xlor 6 olsun. Dəmir 2. Dəmirin əmsalına 2 ataq, 2 düzəlsin. Onda C = 2 + 3 + 2. 7. Deməli, burada müqayisə etsək, yəni A, B və C-ni müqayisə etsək, A və C bir-birinə bərabər olacaq və B kisik olacaq. Növbəti suala keçək. Hadisələri qruplaşdırın. Fiziki hadisə, buxarlanma fiziki idi, suyun çevrilmələri. Bir də nəzərinizə çatdırım ki, ayırma üsulları da fiziki hadisəyə aiddir. Yan yəni, distillə ayırma üsuludur. Başqa ayırma üsulları hansıdır? Buxarlandırma, kromatoqrafiya, distillə, kristallaşdırma, süzmə, ayırıcı qıv, durultma. Bunlar hamısı nədir? Fiziki hadisədir. Onda buxarlandırma, distillə və ərimə fiziki hadisədir. Kimyavi yanma paslanma və qızqırma, kimyəvi hadisə olacaq. 4-cü suala baxaq və burada çevrilmələr verilib, proseslərin adı. Bərk haldan maye hala keçmədən qaz hala keçmə sublimasiya prosesidir və yaxud sublimə prosesi. 2-ci, mayedən qaz hala keçmək e, buxarlandırma, qaynama prosesi, bərkdə mayeyə keçmək isə ərimə prosesi. 5-ci suala baxaq. Alüminium üstünə oksigen alınır. Aluminium oksid alınır və Q qədər istilik ayrılır. Reaksiyası üçün cədvəli tamamlayın. Biz əvvəlcə reaksiyanın istilik effektini yazaq. Reaksiyanın istilik effekti Q-dur. Reaksiyanın istilik effekti Q olsa, biz bura Q yazırıq və aluminiumun yanma istiliyi deyəndə aluminiumun əmsalına baxacağıq. Aluminium oksidinin əmələ gəlmə istiliyi deyəndə aluminium oksidinin əmsalına baxacağıq. Yəni Biz alüminiumun yanma istiliyini tapmaq üçün Q-nu alüminiumun əmsalına böləcəyik. Q bölünsün 4. Və alüminium oksidinin əmələ gəlmək istiliyini tapmaq üçün isə Q-nu alüminium oksidinin əmsalına böləcəyik. Yəni Q bölünsün 2. 6-cı suala baxaq. Dəmir kükürd ilə reaksiya girir, dəmir sulfid alınır. Reaksiyasını əsasən cədvəli tamamlayın və baxırıq Burda kütlələrin saxlanma qanununa əsaslanır. Yəni nə deməkdir? Kütlələrin saxlanma qanunu dedikdə, nə qədər neçə qram maddə reaksiya girirsə, o qədər də maddə alınacaq. Baxırıq. Dəmir + S alınacaq dəmir sulfid. 28 qram dəmir reaksiya girib, hər hansı bir x qram kükürdülə alınıb 44 qram ferium S. Onda x = 44 - 28. 16 qram. Yenə dəmir + kükürd, ferium S nə qədərsə, bu oldu 16 qram. Nə qədərsə dəmir kükürd ilə reaksiya girib 8 qram və alınıb 22 qram dəmir sulfid. Onda x = 22 - 8. 14 qram dəmir reaksiya girib. Yenə 7 qram dəmir reaksiya girib 4 qram çükürdü ilə deməli 11 qram feriyum SK alınmalıdır. X bərabərdir 7 + 4 = 11. 7-ci suala baxaq. Azot + H2 alınır NH3 reaksiyasında müəyyən edin. Əvvəlcə reaksiyanı əmsallaşdıraq və həcm nisbətlərini tapaq. Həcm nisbətləri deyəndə onda litr nəzərdə tutulur. Hesablayırıq 22,4 Azot 3 vurulsun 22,4. Hidrogen 2 vurulsun 22,4 isə NH3 olacaq. Onda biz 22,4-ləri aparsaq 1-in 3-ün 2-yə nisbəti qalacaq. Elə mol nisbəti də 1-in 3-ün 2-yə nisbətidir. Molekulların sayı nisbəti də yenə də biz 6 tam yüzde 2 vurulsun 10^23-ə vursaq da onlar ixtisar gedəcək. Yenidə 1-in üçün ikiyə nisbəti qalacaq. 8-ə baxaq. x üstəgəl 3H2 alınır 2Y. Burada da kütlələrinin saxlanma qanununa əsasən biz bilirik ki, x qədər x reaksiyaya girir, 1.5 qram qədər hidrogen reaksiyaya girsə, 8.5 qədər 2Y alınar. Onda x bərabər olacaq 8.5 - 1.5. Yəni 7 qram x2-miz olmalıdır. Və bu bizim x2-mizin reaksiya girdiyi qramdır. Biz ondan tənasüblə hidrogenə görə x-ın nisbi atom kütləsini hesablaya bilərik. Yazaq. Burdan yazırıq. 1.5-ə 7 qram reaksiya girirsə, 3 vurulsun 2 qrama isə 2x qədər x reaksiya girib. Onda 2x bərabərdir 3 vur 2 vur 7 böl 1.5. 28 qram. 2x = 28 qram, x də bərabərdir 14 qram. Onda bizim x-ımızın nisbi atom kütləsi 14 qram olacaq. 9-cu suala baxaq. X və y maddələrin formulunu müəyyən edin. Burada əmsallardan və atomların kütlələrindən istifadə edib x-ın tərkibində hansı maddə olduğunu tapa bilərik. Burada oksigen neçə dənədir? 10 dənədir. 5 * 2 10. Və bu oksigeni biz burada yadda saxlayırıq və 3-ü 2-yə vururuq, nəticə eləyir 6. Alt. Deməli 6 oksigen burada. 4-ü vururuq 1-ə, 4 oksigen burada. Yəni ümumi oksigenimizin sayı 10. Burada da 10-dur, burada da 10-dur. Deməli x-in tərkibində oksigen yoxdur. Və biz bunu bildik. Keçdik karbona. Karbon neçədir? Karbon 3 dənədir. Deməli x-in tərkibində 3 dənə karbon var. Keçdik hidrogenə. Hidrogen 4 2-nim. Nəticə eləyir 8. Deməli, X-in tərkibində 8 dənə hidrogenimiz var. Ümumi quruluş C3H8 olacaq. Keçdik ikinci reaksiyaya. İkinci reaksiyaya baxaq. Biz yenə də ümumi atomların sayından Y-in tərkibində olan maddəni tapa bilərik, amma bir şərtlə, 2 əmsalını nəzərə almaqla. Yəni 2 əmsalını nəzərə almasaq onda bizim tapdığımız maddə səhv olacaq baxırıq. 4 üçün 12. 6 ikim 12. Deməli, y-nin tərkibində hidrogen yoxdur. Yəni 12 dənə hidrogen burda, 12 dənə hidrogen burda. İndi keçdik azota. 4 birim, çünki azot neçə dənədir? 1 dənədir. 4 birim 4. Oxdan sağ tərəfdə azot yoxdur. Azot olmadığına görə y-nin tərkibində neçə azot olacaq? Əlbəttə ki, N2. Niyə N2 yazdım? Çünki əmsalı nəzərə almalıyıq. 2 vur 2 4 nə eliyəcək? Doğrudan da burada 4 dənə N var. Onda bizim Y-imizin tərkibində 2 dənə N var. İndi baxaq görək oksigen var yoxsa yoxdur. 3 2 6 oksigen burada, 6 birim, 6 oksigen burada. Deməli, iki tərəfdə də 6 oksigen olduğuna görə Y-in tərkibində oksigen olmayacaq. Olacaq N2. 10-cu suala baxaq. Reaksiyaların növünü eksotermik və endotermikini müəyyən edin. CH4 yanır oksigendə, karbon qazı və su əmələ gətirir. Ümumiyyətlə üzvi maddələrin oksigendə yanma reaksiyası eksotermik reaksiyadır. Bütün oksigendə yanma reaksiyası sadəcə azotdan başqa azot oksigendə yananda endotermik hadisə baş verir və bu reaksiyanın əksi də eksotermik olacaq. Amma parçalanma reaksiyaları demək olar ki endotermik reaksiyadır. Amma bu reaksiya istisnadır. Keçdik. Bütün birləşmə reaksiyaları ekzotermik reaksiyadır. Yəni hidrogen xlor ilə birləşmə reaksiyası ekzotermik olacaq və bütün parçalanma reaksiyaları endotermik reaksiyadır. 11-ci suala baxaq. Maqniyum oksigen ilə reaksiyaya girib maqniyum oksid əmələ gəlir. 9.6 qram maqniyumun tam yanmasına neçə litr oksigen sərf olunur? Və burada biz reaksiyanı yazıb, verilənləri üzərinə yazıb və məlum olanlardan da istifadə edib tənasıbımızı quracağıq. Yəni maqniyum + O2 alınacaq maqniyum oksid. Əmsallaşdıraraq əmsallar verilib və 9.6 qram maqneziumdur. Yazırıq üzərinə 9.6 qram. Nəyi soruşur? Oksigeni, nə ilə soruşur? Litr ilə. Yazırıq x litr. Və məlum olanlar nədir? Məlum olan maqneziumdur. Yazırıq maqneziumun aşağısına 2 * 24 niye 2-ni nəzərə aldım? Çünki 2 əmsal həmişə nəzər, ümumiyyətlə əmsal nəzərə alınır. Əmsalda 4 varsa 4-ə vurulacaq, 3 varsa 3-ə vurulacaq. Və oksigen nə yazılacaq? Oksigenin əmsalı olmadığına görə yazılacaq 22,4 litr. Biz litrin altına litr yazmalıyıq. Əgər qram olsa altına qram yazacağıq. Və x = 9,6 * 22,4 / 2 * 24. 4 * 148 litr 12-ci suala baxaq. Əvəz etmə reaksiyasını göstərin. A variantı birləşmə reaksiyası. Əgər 2 moddə reaksiya girib 1 moddə mələ gətirirsə, bu birləşmə reaksiyasıdır. Əgər 1 moddə temperaturda parçalanır, bir neçə moddə mələ gətirirsə, bu parçalanma reaksiyasıdır. Yenə də 2 moddə birləşib 1 bir moddə mələ gətirirsə, birləşmə, bu da parçalanma. Amma fikir versək, dəmir Misi əvəz edəcək. Dəmir gələcək SO4-ün yanında dayanacaq. Bu olacaq əvəz etmə reaksiyası. 13-cü suala baxaq. Metan qazı yanır və 880 kilojol istilik ayrılır. Bu reaksiyanın istilik effektidir. Və bizə deyir ki, 220 kilojol istilik almaq üçün neçə litr metan yandırılmalıdır və burada tənasüb qurmaq lazımdır. Reaksiyanı yazaq. CH4 + O2 alınacaq CO2 + 2H2O və 880 kilocaloriyalıq. Və bizdən soruşur ki, 220 kilocaloriyalıq istilik ayrılarsa, neçə litr metan yandırmaq lazımdır? Biz də bilirik ki, 880 kilocaloriyalıq istilik ayrılanda 22,4 litr metan lazım olub. Onda tənasubumuzu belə quracağıq. 22,4-ə 880 X litrə 120. X bərabərdir 22 * 22.4 / 880. O da edəcək 5.6 litr. 14-cu suala baxaq. 12 mol H2-nin 4 mol N2 ilə reaksiyasından 60% çıxımla neçə mol NH3 alınar? 60% çıxım nə deməkdir? Yəni reaksiyadan NH3 alınıb, amma hamısı əlimizdə qalmayıb. Onun 60% əlimizdə qalıb, 40% uçub gedib. Bu o deməkdir. İndi reaksiyanı yazaq, mən sizə başa salacağam. H2 + N2 alınacaq NH3. Əmsallaşdıraq və baxırıq. 12-nin 4-ə nisbəti nə deməkdir? 3-ün 1-ə nisbətidir. Düzdür? Baxırıq ki, doğurdan da reaksiya 3-ün 1-ə nisbəti ilə gedir. Onda deməli bütün maddələr sərf olunub. 12 də sərf olunub, 4 də sərf olunub. Hansı ilə reaksiyanı yazsaq, həll eləsək düz alınacaq? 12 ilə hesablayaq. 12 mol hidrogenə x 3 mol hidrogenə 2 NH3 alınıb. Onda x bərabərdir 3 12 vur 2. 8 mol Deməli, bizim 8 molumuz çıxımla 60 faiz qalıb yerdə. Yəni 8 molumuz 100%dir. Onda x mol nə qədətsə 60%dir. Biz bu 60%-i tapmalıyıq. x = 60 * 8 / 100. O da bərabər 4.8 mol. Deməli, bizim 4.8 molumuz yerdə qalıb. 15. Reaksiya tənliyinin sol tərəfdəki əmsallar cəmini müəyyən edin. Reaksiyanı yazaq. H2S Bu 2 alınır e, S + H2O. Və burada baxırıq, oksigenə görə əmsallaşdırırıq. Oksigen burada 2 dənədir, onda suyun əmsalına 2 ataq. Oksigenimiz düzəldi. Və hidrogen 4 dənədir burada, onda H2S-in əmsalına 2 ataq. 2 hidrogen 4 olsun. Şükürdümüz Sol tərəfdə 2 dənə də onda sağ tərəfə də 2 ataq çükürdə. Əmsallarımız düzəldi. İndi bizdən nəyi istəyir? Sol tərəfdə. Sol tərəfdə bu tərəfdə. Onda 2 + 1 = 3. Əmsalın cəmi 3-dür. 16-cı suala baxaq. 12 qram maqnezium oksigen ilə tam yanmasından yandıraq maqneziumu, alınır maqnezium oksid. Əmsallaşdıraq yazaq reaksiyasından m Q kilojul istilik ayrılarsa, reaksiyanın istilik effektini hesablayın. 12 qramdan Q kilojul istilik ayrılıb. Bizə də istilik effektini istəyir. 2 vurulsun 24 qramdan isə x istilik effekti. Yəni istilik effekti ayrılıb. Bu bizim tənasıbımız oldu. Və buradan hesablayaq. x bərabərdir 2 vur 24 vur Q böl 12. Bərabərdir 4Q. Cavab 4Q edəcək. 17-yə baxaq. 72 qram su neçə mol hidrogen oksigen ilə tam reaksiyasından alınır? Və bizdən nə soruşur? Neçə mol hidrogenin? Deməli, biz reaksiyanı yazıb hidrogenin üstünə x mol qoyacağıq. Yəni H2 + O2 alınır H2O. E, əmsallaşdırırıq. 72 qrama x mol qoyuruq bura. Və biz bilirik ki 2 * 18 qrama 2 mol reaksiya girib Hidrogen x bərabərdir 72 vur 2 böl 2 vur 8. 72 ilə 18 4-ə ixtisar gedir və qalır burada 4 mol. 4 mol hidrogen reaksiyayə girib. Mislə oksigenin reaksiyasından 160 qram mis oksid alınmışsa, neçə qram mis reaksiya daxil olmuşdur? Bu asandır. Niyə görə? Çünki alınan maddəni verib və əmsallaşdırırıq. 160 qram mis oksid alınmışsa, Deməli 160 qram bura yazılır. Neçə qram mis reaksiyaya daxil olub? X qram. Və 2 vurulsun 64-ə isə 2 vurulsun mis oksid neçə qramdır? 64 / 16, yəni 80 qram e, alınıb. Tənasıbımız belə olacaq. X-a 160, 2 vurulsun 64-ə 2 vurulsun 80. X bərabərdir 2 vurulsun 80. 160 vur 2 vurusu 64. Burda qalacaq 2, 2 ilə 2 gedəcək. 2 vurusu 64 eliyəcək 128 qram. 19-cu suala baxaq. Suyun buxarlanması, südün turşuması, dəmirin paslanması, mayeləşdirilmiş havanın istiləsi, buzun əriməsi. Biz demişdik ki, fiziki hadisə nədir? Geri qaydan prosesdir. Yəni əgər geri qayıdirsan həmin proses fiziki hadisə. Geri qayda bilmirsə, məsələn, yanır, kül olur, çürür, qurşuyur, geri qaytara bilmirik. Ə, dəmir paslanır, geri qaytara bilmirik. Bunlar hamısı kimyavi hadisədir. Və bir də fiziki hadisələr suyun çevrilmələri, bir də ayırma üsulları fiziki hadisələrə aiddir. Yəni suyun buxarlanması, buzun əriməsi, bir də mayeləşdirilmiş havanın distilləsi olacaq fiziki hadisə. 20-ci suala baxaq uyğunluğunu müəyyən edin. Burada 1-ci, 2-ci və 3-cü verilənləri ayrı-ayrılıqda reaksiya yazıb etməliyik. Yəni 1-ciyə ayrı edəcək, 2-ciyə ayrı edəcək, 3-cünü ayrı edəcək. İndi baxaq. Yazırıq H2 + O2 alınır H2O və əmsallaşdırırıq və baxırıq. Biz əvvəlcə verilən qramları mola çevirib nisbətə baxacağıq. Əslində hidrogen ilə oksigen 2-nin 1-ə nisbətli reaksiya girib. İndi baxaq görək hidrogen ilə oksigen burada neçə moldu? Burada hidrogenin molunu tapsaq 4 bölünsün 2 qram bərabərdir 2, yəni 2 mol. Burada isə 32 bölünsün 32, çünki oksigenin qramı 32-dir, 1 mol. Deməli 2 mola 1 mol reaksiya girib. Doğrudan da, yəni burdakı kimi 2 mola 1 mol reaksiya giribsə, hidrogen ilə də, oksigen ilə də məsələni həll etsək 100 gün olacaq. Yazırıq. 4 qram hidrogenə x qram su, çünki bizdən suyu istəyir. 4 qram hidrogenə 2 * 2 = 4, 2 * 18 qram su alınıb. x bərabərdir elə 36 qram su alınıb. 1-ci verilənlərdən 36 qram su alınıb. 1D keçdik ikinciyə. İkinci də yenə də molunu tapaq burada. Burada edəcək 3-ü bölürük 2-yə 1.5 mol. Burada isə 64-ü 32-yə bölürük. Edəcək 2 mol. Deməli bizim mol nisbətimiz 1.5-in 2-yədir. İndi baxaq görək bu mol nisbəti hansı maddiyə görə uyğundur. Yəni H2 + O2 alınır H2O. 2-nin 1-ə nisbəti, əslində 2-nin 1-ə nisbətidir. Bizdə isə 1.5-in 2-yə nisbəti verilib. İndi baxaq görək. Əgər 2-nin 1-ə nisbətidirsə, biz bu 2-ni nəzərə almayaq. Niyə nəzərə almayaq? Elə bir ki, yazaq 1.5-in neçə nisbət olacaq. Deməli, hidrogen oksigendən 2 mol artıqdırsa, olacaq 1.5-ə 0.75. Axı 2 dəfə artıqdı hidrogen oksigenindən. Yəni oksigen 2 dəfə azdı hidrogendən. Ona görə 1.5-ə əslində 0.75 olmalı idi. Amma bizə verib 2. Düzdür? Deməli bizim 2 molumuz, bax bu 2 molumuz e, tam reaksiya girməyib. Yəni 2 - 0.75 1.25 artıq qalıb. Yəni biz bu artıq qalıb ilə reaksiyanı aparat bilmərik. Çünki bundan artıq qalıb. Yəni biz bu reaksiya aparsaq, onda bizim məsələmizin cavabı səhv olacaq. O 1.5 ilə getməliyik. Yəni 3 qramla getməliyik biz. Başqa bir yolla da izah eləyim sizə. Bunu qoyduq bir qırağa. İndi 1.5-i nəzərə almayaq, 2 ilə gedək. 2 mola 2 mol oksigenə belə yazaq, ayrılıqda yazıram. Baxın, 2H2 + O2. E, 2 mol nə idi? Oksigen idi. 2 mol oksigenə neçə mol hidrogen olmalıdı əslində? 4 mol hidrogen olmalıdı. Düzdür? 2-nin 1-ə nisbətidirsə. Amma bizə verib neçə mol? 1.5. Ona görə deməli bizə çox hidrogen lazımdır. Amma əslində bizə az hidrogen verib. Məcbur hidrogenlə getməliyik. Yəni 3 qramla gedəcək. Yazırıq 3 qrama görə suyu tapacağıq. 3 qrama x 4 qrama isə 2 vurulsun 18 qram. X bərabərdir 4 3 vur 2 vur 18. 9 27 qram. Yəni 2 olacaq d. Keçdik üçüncüyə. Bu 1-ci də bu 2-ci, bu da 3-cü. 3-cü dəyə baxırıq, molu ə, tapırıq. 4 mol budur, 8-i 2-yə bölürük, 16-nı bölürük 32. 0.5 mol da budur. Yazırıq. H2 + O2 alınır H2O. Və əmsallaşdırırıq. Əslində 2-nin 1-ədir. Yuxarıdan yazaq 2-nin 1-ə əslində. Bizə də 4-ün 0.5-ə verib. İndi baxaq. Gördü nəzərə almayaq. 0.5-ə görə nisbəti tapaq. 0.5-ə 2 mol artıq olmalıdı, yəni 1 mol. Yəni 1-ə 0.5 girməlidir reaksiya əslində. Ona görə biz oksigenlə gedəcək. Gəlin 4-ü nəzərə alaq, 0.5-i nəzərə almayaq. Yəni belə edək. Onda 4 mola neçə mol oksigen reaksiya girməli də əslində? 2 mol aşağı girməliydi. Fikir verin 2-nin 1-ədir. Yəni hidrogendən 2 mol azdır oksigen. Ona görə 4-dən də 2 mol az 2-dir. 4 mola 2 mol girməliydi. Amma neçə mol verib bizə 0.5 mol. Yəni bizim oksigenimiz çatışmır. Əgər 4 mol biz reaksiya girsə, hidrogen bizim oksigenimiz çatışmayacaq. Ona görə biz məcbur 0.5 ilə getməliyik. Bizim məsələ həllimiz 0.5 ilə getməlidir. Yəni 4 ilə getməyəcək belə deyək. Yazırıq. 0.5-ə x 1 mola isə və yaxud 16 qramdan gedək. 16 qramdan gedək elə verilənlərə görə. 16 qrama x 32 qrama 2 vurulsun 18. x-a bərabərdir 32 16 * 2 * 18. 2 = 18 qram. Deməli, bizim üçüncümüzə də a düşəcək. Yəni 3a cavabımız olacaq. 1d, 2d, 3a.